Mevzumuzun sonu. Allah Teala buyurur: "Lev la fadlullahi aleykum ve rahmetuhu ma zeka minkum min ahadin ebeden." Sizden hiçbiriniz ebedi olarak parçalanabilmeyeceksiniz. Dikkat edin. Ben Allah'ın müdahalesi olmadan parçalanmak istiyorum. Ve cennete düşmek için de şahs ne olmalıdır? Paç olmalıdır. Paç olmayan, zekatı olmayan insan cennete dahil olabilmeyecek. Bu kayda. Ben istiyorum özüm paç olun, özüm de cennete nedir? Dahil olun. Allah Teala buyurur ki, ebeden, yani bu dünyaya ne kadar ömür vermişemse, bu dünyanın ömrü miqdarında belə yaşasın özün, özlüyündə heç vaxt neyə bilməyəcəksən? Paçlana bilməyəcəksən. Yalnız paçlanmanın yolu neyləndir? Fəzlullah. Allah Peyğəmbər göndərəcək, Peyğəmbər Allahın fəzlindəndir. Peyğəmbər imam təyin edəcək, o da Fəzlullahdır. Sənə təzkiyə oxudu vaxtı Cümə surəsində Rəsul gəlir, kitab örgədir, hikmət örgədir və yüzəkkihim, yüzəkki, kim paçlayır insanları? Peyğəmbər, Allah Peyğəmbərin vasitəsilə, müqəddəs kitabların vasitəsilə, imamların vasitəsilə insanları neyir? Paçlayır. İstəməsən də o paçlıq sənə nədir? Dalğası dəyir. Deməli, lakinnəllah yüzəkki mən yaşar. Ha, indi burada məsələ buradadır. Birincisi Allah o bacarar ki insanları neynəsin, paçlıqsın. İndi bu paçlıq hamıya mı şamildir? Yox. Allah buyurur ki Allah yüzək ki mən yaşa istədiyini paçlayır. Allahın məşiət dairəsinə daxil olsa şəxs onda bu paçlanma nədir ona? Şamil olacaqdır. Amma yox, istəmir, heç fikri də yoxdur, onda nədir? Həmən bu Fəzlullah o şəxsə şamil olmayacaq. Allaha and verir, İzzət Cəlalına xatir. Məscid əhlini bizi dinləyən bütün müminatı, maddi, mənəvi Fəzlullahdan Allah Teala məhrum eləməsin. Allah Teala şəhidlərimizə, ölənlərimizə Fəzlullah qismət eləsin.